Merhamet duygusu sende yoktursa, tuttuğun orucun ne mənası var? Süfrende yoksula yerin yoktursa, bir ay ac kalmağın ne mənası var? Tərəzin çəkirsə, tərəzin çəkidə əyri çəkirsə, tərəzin çəkidə əyri çəkirsə, dilin zəhər kimi qəlb incidirsə, əlin rüşvət alıb rüşvət verirsə, qıldığın namazın nə mənası var? Yalandan and içib alver edənlər, arvatdan xəbərsiz əyri gedənlər, haqsızdan pul alıb haqlı edənlər, o həccə getməyin nə mənası var? Haram pulları ilə villa tikənlər, yetimin haqqını bölüb yiyənlər, şər atıb birini bədbəxt edənlər, öləndə Yasinin nə mənası var? Namaz da, oruç da, asandı qardaş. Vicdanlı olmaq çətindi qardaş. Əsl insan olmaq lazımdı qardaş. Əməlsiz Quranın nə mənası var? Əməlsiz Quranın nə mənası var? Məni qarmonda müşayiət edən, Ağdam rayonunun Yusufcalı kəndindən olan gözəl qarmon ifaçısı Rahim müəllimə təşəkkürümü bildirirəm. Çox sevirəm baharı mən, yayı mən. Seyr edirəm bədirlənmiş ayı mən. İstəmirəm bəndələrdən pay mən. İlahi nə versə, o da bəsimdir. Payız da gözəldir, qızıl rəngi var. Qışın da sovqatı, qar çələngi var. Hər dövrün özünün söz nəhəngi var. Bircə kəlməm deyilsə, o da bəsimdir. Koroğlu ummamış ummaz bəndədən, yaradan özüdür çərxi hərrədən, mənim də dəyərim gəlir kəlimədən, xudadan nə gəlsə o da bəsimdir. Xudadan nə gəlsə o da bəsimdir. Thank you.